Salam dəyərli izləyicilərimiz, hər vaxtınız xeyir olsun. Bu gün sizə Masazır qəsəbəsində çox gözəl bir həyət evini təqdim edirəm. Dəyərli izləyicilərimiz, qeyd etmək istəyirəm ki, ev Masazırda Yoncaq adlı ərazidə yerləşir. Və bunu da bildirmək istəyirəm ki, evin təmiri tikintisi zamanı çox keyfiyyətli materiallardan istifadə olunub. Ev mora qoşa daşdan tikilib. Çox gözəl, əla bir layihədir. 6 qarajlı layihələrdəndir və e, digər 6 qarajlılardan tamamilə fərqli və geniş ölçülərdə. Dəyərlə izləyəcəyimiz ik növbədə evin həyətan sayəsində sizlərə ümumi məlumat verim. Qeyd etdim ki, gördüyünüz evlər, yəni ikisi də bu hal-hazırda təmirlidir və o təmirlənsə, o təmir olunub satılacaq. Evin tikincisi, yəni çox yüksək səviyyədədir. Mən o bir sevdən sizə göstərə bilərəm. Evin kəməri, qoşa daşlığı, yəni bu evdən tamamilə görünür. Yəni bütün işlər tam keyfiyyətlə görülüb, hər tərəfi qoşa daşdır atmalar yaxın məsafələrdən atılıb. Gördüyünüz kimi həyətan sayəsində bax bu formada geniş ə, ə, ərazi qalıb ki, yəni təkcə həyət hissəsində iki maşın tam yan-yana sərbəst şəkildə dura bilər. Yəni alt hissəsi də gördüyünüz bax bu formada geniş qarajlıdır. Bax görürsüz atma taxtaları çox yaxın məsafələrlə atılıb və alt hissəsini də istəyə görə, yəni siz buranı ev kimi də istifadə edə bilərsiniz. Dəyərliz deyəcəyimiz, qeyd etdim ki, ev Yoncalıqda təzə məktəbin yaxınlığındadır e, və baxın burada alt səsinə belə bir otağı var. Burada e, hamam otağıdır. Ümumilikdə 2 mərtəbədən ibarətdir və həyətan sahəsini yekunlaşdırıb sizə evin üst səsinini göstərəcəm. Bax burada gördüyünüz kimi pələkanların altında kombi yeri qoyulub. Və nə isə sizə çatdırıram ki, dəyərlə izləyəcəyimiz evin ətrafı, yəni hamısı iri həcmli villalardır, yəni çox gözəl bir ərazidir, havalı yerdir. Qalxıb evin üst səcinizi də tanıtdacağım. Deməli, Qalxıb evin üst səcinizi də tanıtdacağım. Dəyərlə izləyəcəyimiz, nə isə də çatdırıram ki, təkrər olaraq qiymət və evin özü çox əladır. Diqqətlə izləyin, çünki bu evi almağa dəyər. Satışda bu evlər çox adətən nadir hallarda qalır. Bax gördüyünüz kimi həyəcan sayəsidir, geniş formada və daxil olub evin tərəflərini tanış edəcəm. Gördüyünüz kimi bu formada, dəhlizdir. E, Deməli, dəyəriz deyəcəyimiz ev ümumilikdə 3 otaqdan ibarətdir. İlk növbədə evin gözəl qonaq otağını sizə göstərəcəm. Baxın bu formada gözəl səliqəli qonaq otağı var. Döşəməsi taxta poldur, laklanıb, çox səliqəli, əla işlər görülüb. Dəyərləndirəcəyimiz, bax görürsünüz ki, bütün otaqlarda kombi xətləri çəkilib və bir daha da təkrarladım ki, ev qoşa daşla tikilmiş evdir, keyfiyyətli evdir. Deməli, baxın burada yenə də gördüyünüz kimi yataq otaqlarıdır, geniş ölçülü, rahat otaqlarıdır. İşıqlı otaqlardır və bunu da bildirmək istəyirəm ki, ərazidə bütün kommunallar daimidir. Və baxın burada yenə də belə bir ə, yataq otağı görürsüz. Və otaqların ölçüləri genişdir, rahat şəkildə otaqlara mebel dəstiyi yerləşir. Və baxın burada belə bir hamam otağıdır. Bu formada gördüyümüz kimi. Və burada da mətbəxidir. Dəyərlizləyəcəyimiz bu evin qiyməti 62000 manata satışı çıxarılıb və real alıcılarla da razlaşmaq mümkündür. İzlədiyiniz üçün təşəkkürlər. Kanalımıza abunə olmağı, videomuzu bəyənməyi unutmayın. Sizin də axtardığınız e, qiymətdə və ünvan olaraq hansı ünvanda ev axtarırsınızsa, videonun rəy bölməsində axtardığınız evi, qeyd edin sizlər üçün həmin evləri dərhal çəkib göstərə. İzlədiyiniz üçün təşəkkürlər. Kanalımıza abunə olmağı, videomuzu bəyənməyi unutmayın.